Herkese salam edirəm dostlar, yeni videoya xoş gəlmişsiniz. Bugün çox gülməli, komik bir video sizi gözləyir, ona görə videonu bəyənin, kanala abunə olun, bildirişdir açmayı unutmayın və mütləq şəkildə mənim Instagram səhifəmə abunə olsanız çox sevinirəm, çünki maraqlı fotolar, videolar, storylər, bir çox paylaşımlar edirəm Instagramda və orada bizim qrupamız var, yəni kanalımız var, Instagramın içində kanalımız var, ayrıca private kanalımız var ki, çox maraqlı fotolar, videolar və əlavə bir paylaşımlar edirəm kanalımızda, ona görə bir sözlə Instagram abunə olun və Instagramdan da kanalımıza keçid alıb orada abunə ola bilərsiniz. Bir sözlə, burada məni gec-gec görürsünüz, amma orada məni tez-tez görəcəksiniz. Ona görə Instagram səhifəmə abunə olmağı unutmayın. Və burada belə bir hesabım var, qarpız pendir. Bu mənim köhnə hesabımdır. Yəni PUBG Mobile-la başlayanda mən bu hesabla başlamışam oynamağa. Mənim ən ilk hesabım bu olub. Mənim iki dənə hesabım olub. Biri bu olub, biri də ki Energizer bildiyiniz. Ona görə belə bir hesabım var. Adını da dəyişmişəm, profil şəkli silmişəm və ümumiyyətlə Energizer ilə bağlı, S2G ilə bağlı burada heç nə yoxdur. Bütün popüləriyi bağlamışam, bütün KD-MAD hər şeyi bağlamışam. Yəni burada heç nə tapmaq olmaz. Tərtəmiz yan bir hesabdır. Burada mən nə edəcəm? Rastgələ adamlarla bir oyuna girəcəm, trolləyəcəm, məzələnəcəm, güləcəm və bir sözlə silər üçün əlavə bir video çəkəcəm. Ona görə videonu bəyənin, kanala abunə olun və let's go. Ağlımda bir dənə fikir var. Məni tanımasınlar deyənə səsimi biraz dəyişəcəm, oynadacam. Alo, gör səsim batıb. Qardaşım, normal səslə danışıram, tanıyırlar. Aha, tapdım. Nədir, karabin? Alo, səs var? Alo, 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 alo. Alo, alo. Salam əleyküm. Salam əleyküm. Necəsən? Nə var nə? Yaxşı. Qaqa, bir səs demə. Eş mənim video deyim. Deyirəm VS at ha. Nə? VS, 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 VS. Alo. O da var. Məndə var, gəl. Qarpız, pendir, nə VS-si? Nə ürək istəyir? MM4 olar. Nə yaxşı oynayırsan? MM4 16-nı yaxşı oynayıram, amma bugün MM4-16 atmaq istəmirəm. MM4 atım biraz. Gəl MM416 ataq da, mən də 416 atmaq istəyirəm. Kayman söndürəcəm, bax. Kaymalı ata var ya. Əyo, kayman. Səviyyədə MM416. Hə? 3 səviyyədə, neçə səviyyədə? 5 səviyyədə bu MM416, neçə səviyyədə? Mən də bilmirəm. Mənim deyil hesab. Ataq fondur. Gəl, gəl. Vur. Allah! Allah VS-yə çağırdım bunu. Mən... Ay, bu oynayan da ki, ay, bu Free Fire-ıza da atır, ha, orada. Məsələr bari. Deyən görüm, ha. Qardaşım, mən sən inəcəm. Vaa, qaqam o. Oy, nə tərvır də, nə tərvır də. Onu söyləyəmiyoruz, maalesef. Deyən görün, 5-0 qabağa verəcəm bunu. Çox güclü deyə bu rəqib. Tamam, tamam, inandım, inandım, tamam. Apa necə vurur məni? 5 minutes later. Qaqa, cihazın nədir sənin? Cihaz, cihaz. Ha. Cihazın nədir sənin? Redmi Note 11 30 FPS. Sən 30 sən hələ belə oynayırsan. Ay qaqa, HS atmağı bacarmaq lazımdır. Yəni bu oyun nə deyib artıq? HS-ni at, ud da. Göstərmirsən axı. Mən necə atım? Nəysə, gözlə, gəl. Bu nədir yala? Qardaşım, ona qədər verəcəm oyunu. 2000 years later. Sən axırıncını vermisən. Bu nədir yala? So, oyunu verdi, yoxdur. Oyunu verdi, yoxdur. Oyunu yerdi, yoxdur. Mikrofonu açacaq, biraz başlayacaq məzələnməyə. Oyuna dala. Abi demeyeyim diyorsun da, sen bize daşak mı geçiyorsun?
Apanet ala. Apaneti. Gel, gel, korkma. Gel. Nice. Ha, gel. Ha, vur, daha vur. Vur bana. Allah gözüm bir ters saklıyorum. Hemen de. Ay kakaş. Ay kakaş. Kakaş sensin. Ay bu nedi? Ay ben nagarırım ha. Ay bu ne heselerdi? Ay ay ay. Ay bu nedir? Killing spree. Ay bu nedir? Ay oynat ana. Ay öldürdün az kala. Ay yavaş. Ay bu nece vurur? Ay bu nece vurur? Reloading. Gel gel gel. Ay hadi dayan görün. Ay kaka. Ay bu Ayda. Vurdum. Sen öl vurdum. Diyan diyan diyan. Kakaş. Ay kakaş. Kakaş eştir sen. Ha ha. Ala bunu, ala bunu. Bununla vur. Kaka vuran mırsan? Aveyimle vur beni. Vurram da sen. Bir koy da Gel kaka gel. Kaka gel kaka. Ay kaka. Ay kaka. Ay oyna da. Ay kaka. Kaka! Afına oyundu. Ben de kaka demeyden önce dilim kurudu yala. Sana. Oo gelirsen o gel. Aa bunun trust kırdı adam var. Ay seni. Aa vurdu vurdu. Aa 2 dakika kalı bu Zuran. Deyan görün. Deyan görün bunu bulmak lazımdı. Budacağım. Budacağım budacağım budacağım. Ay brat, sen oynayamırsan ki, sen oynayamırsan. Cover me.
Ay ne inadın ha sen? Ay ne inadın? Kardeşim zarafat zarafat 1 dakika kalıp 1 dakika kalıp 30 ram yok çok mezelendim ben bundan. Gel burada ya. Heç olmasa beraber saxlayıb da la. Ala. No mercy. Bəxtim gətirdi sənə. Bu ne de? Kaka, sen oynama ya. Boşun bir sözle kardeşimiz bunu unuttu. Mən də elə bilirəm bu oynaya bir hə. Bu oynaya bilmir ki ki. Hə bu nədir? Alo. Dəmirin arxasını yaxşı versin amma. Hə mən ölürəm. Bax divarı hamilə qoymaq üçün mən ya ustayam, ustayam. Mən divarları hamilə qoyuram. Divarda da yəni üzbəzdə yox. Qardaşım, yəni mən üzbəz də səni aldım. Şey də divarda da. Üzbəzdə alamazsan, sən divarda aldın ancaq. Gəl üzbəz alım səni. Gəl təkrar qoş. FPS-in neçə FPS-dir? Məndə 45. Də 15 FPS fərq var aramızda. Hə də yəni də oynamırsan ki sən. Sən bədə bu nədir? Oynamaqdır bu. Ona görə 10-0 qabaqdaydım. Fora verirdim da ki o özün bilə-bilə uduzurdum sənə. Gəldim bir fərqlə uddum da gəl 5 fərqlə udmadın ki. Hə qulaq as. Bax indi oynayaq, açıq oynayacağam. Amma sən məni vuramazsan. Gəl. Gəl. Amma qızışdıracağam. Çıldıracağım deyirlər, tüklər ne deyirlər, tüklər şeye kızıştıracağım. Başım çok meselenir. Team match, let's go. Ah. Ha, gel görüm. Cover me. The blue team has ne oldu la? Ne oldu? Ne oldu? Ne oldu? No mercy! Cover me! Tutamam dibinde. Ha ne dibinde? Ne dersin sen? Ha. Oo ne pis vurur ha bu. Ha bu ne de ha. Metronun içinde bu ne de ha çak. Ha bu ne de ha. Ne oldu ha. Ne oldu ha. Oyna da. Oyna. Kanka bu ne? Məlli başda oynayır hə bu. Nə oldu hə? Oyna da, oyna görüm. Oyna gülüm, oyna. Bu nə də? Bu nə də? Nə oldu? Nə oldu? Nə oldu? Nə oldu sana?
Gəl. Gəl, gəl. Qorxma. Qorxma. Qorxma, gəl. Hə, gəl, dana gəl. Gəl, Rasim, gəl. Ay, sən nətər vurursan belə? Tullanırsan mı? Haydi, nə oldu? Ben görsen sen nətər vururam. Ama sen buradan vurursan, ben altta dayanıp senin üzvəsi gördüm. Gel dedim, gel. Fırladım, fırladım, fırladım. Axırda gələndə vurdum da. Ay, ay kişi, mən sən o qədər açıq yerdə vurdum da. Nə oldu, nə istəyirsən da? Vallahi oyunçu deyilsən, vallahi oyunçu deyilsən. Gel. Gəl. Ha nədir? Ha nədir? Gəl. Gəl oyna, gəl oyna. Ha, oynayamırsan sən. Vallahi oynayamırsan. 45 FPS-san, buzlayarsan. Va, bu nədir? Nə tər vurur ha? Beyin çöndak. Boy dedem vay ya. Ne ter vurur ha. Yaxşı uşaqla her şey bir qırağa. Ha. Ya da bu da bezdirdi ya sana. Bir tane vurur gelir danışır. Ha bunları indi bak görüm yeterdi. Bak. Vaziyetler necədir bunların? Gel, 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 gel. Necədir, qaqaş? Cover me. Half of the match is over and the red team is in the lead. Ha, oyna görüm, oyna. Gülüm oyna. Oyna gülüm oyna. Gəl, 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 gəl kanka, gəl. Oy, dedem baya. Uşaqlar, yani her şey koyak bir kırak. Bu bir eğlencedir yani. Elə bilmeyin ki, mən... Yani bu sırf eğlencesinədir. Yani mən elə bilmeyin ki, bunu vura bilmirəm. Prosto istəyirəm. Ciddi almıram bu oyunu. Bax, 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 bax. Yani... Ha, neyim mən? Bir yerdə dayanım, mal kimi dayanım ki, vurasan məni. Gəl. Ha. Neyim? Denə, bir yerdə dayanım. O dedem vay ya. Tapancayla. Tapancayla bəli. Tapancayla vuracağım onu. Necədir? Tapancayla. Yani sənə ancaq tapancayla nakazat. Dir bir yerdə dayan. Gördün ardayam. Konkret doladım da uşağı da sənə Allah haqqı.
Gəl. Gəl. Çox pis ibnə kimi. Yəni yoxdur da belə vuruşda. Ay dada vay, Killing spree for the blue team. Cover me. Uşaqlar dəli eləmək lazımdır rəqibi. Ola, rəqib də gəlir əsələ. Oy, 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 vırdı, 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 vırdı. Ola, bu 3x-i bura qoyanın başına daş düşsün. Yusif. Oy, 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 hara qaçırdın? Hara qaçırdın kanka, hara? The red team doesn't have a lot of time left. Oy, bilet 3x. 3x nədir? Qaqaşıq mədəsini gördüm, belə bağırsaqlarını gördüm mən. Ay. Bir sözlə dostum, əlləri və sağlıq, çox qəşəng oynayır, baxmayaraq ki 30 FPS, bilmirəm atır, atmır, amma yenə də mən 120 FPS-əm məzələnə oldum. Amma nəysə, məncə maraqlı idi, məncə gülməli idi. Necə? Bir saat elə ambarın yanında 360 dərəcə fırlanırsa, bir dayan da. Niyə dayanım? Dayanım ki vurasan məni. Bəs nə qarmalısan? Qaçmalıyam, oyundur bu. Niyə bir yerə durub? Qoruyucu adam. Necə olur? Mən sənə üzbəz deyirəm, mən sənə üzbəz deyirəm, sən deyirsən, hə, yaxşıdır. Üzbəz gəlmirsən, sən... Ay, qaqaş, sən oynaya bilmirsən, sən qaça bilmirsən. Mən neyiniyim, oynaya bilmirsən sən. Qaçmaq, çünki bu oyunda qaçmaq olmaz. Necə olmaz? Necə yan olmaz? Neyinə məliyəm? Mal kimi durmalıyam. Ə, məni vur. Mən səni axanca qaçıram da, sən niyə mənim axanca qaçıram? Yaxşı, yaxşı, hər şey qoy bir qırağa, dostum, əllərimə sağlıq. Sən 120 FPS olanda indi görürüm elə yeyətsən. Necə? 120 FPS ola telefonu. İndi görürüm mənə elə vura biləsən. Neşə vurmuram. Sən get 240 FPS də gəlsən, mən səni odacam. Yəni burada sən deyəsən tanımadın kimdən danışırsan, qardaşım. Lan energezənin səsini oxşur. Sən öl özüdür. Allah haqqı özüdür. Dədən canı energezərdi. Dədən canı. Energezən axı bu hesabda yoxdur axı. Hədə baxın, video çəkirəndə, YouTube-a video çəkirdim. Rastgele insanlarla VS atırdım, hə. Bəs nə? Üzürü sayı, mən də bilməmişim. Necəsən, nə var, nə adın nədir? Yaxşıyam, sən ətərsən. Adım Emildir. Emil? Emil. Emil, əllərə sağlıq, ayım. Çox gözəl oynayırsan bu arada. Doğrudan, yəni 30 FPS. Səni rahat 30 FPS, ən güclü 30 FPS deyə bilmərəm, amma çox güclü oynayırsan. Dəhşət güclü oynayırsan 30 FPS-ə görə. Mən inanıram ki, sən 120-yə keçsən, rahat rəqibləri ağladarsan. Ağladarsan da sözdür. Bir sözlə, dostum, mən video çəkirdim. Ona görə üzrlü Sabirə biraz gülməli bir video alındı. Troll videosu alındı. Yəqin ki, incimədin. Deyirəm də, bu kimin səsini oxşadır, amma özüm deyirəm. Mən də oxşadıram səni. Öpürəm səni, var ol dostum. Bax, baxaq, onu da videosuna. İnşallah, YouTube-da çıxacaq, baxarsan. Tamam mı? Öpdüm səni. Sağ ol. Tamam. YouTube-da baxacaq. Video sona çatdı. Ümid edirəm, bəyəndiyiz. Like qoyun, mütləq like qoyun. Mənim xətrimə və Emilin xətrinə biz sizlər üçün çalışdıq, yaxşı bir video çəkdik. Doğrudan, yəni bu qaqaşı tanımırdım, kimdir, nəçidir, hardandır. Amma yenə də əla bir video alındı. Bir sözlə, videonu bəyənirsiniz, kanala abunə olursunuz və yeni videoları görüşərik. Bye-bye.